Sarı alım soldum.
görünməz heç bilə yox yerə qan eyləmək olmaz. Ey Füzuli, ey Füzuli, aləmi qeyd içirə səndən vurma eşqindən, kəmal-i cəhli ilə dəva-i irfan eyləmək olmaz. Məndə məcnunan Füzul, aşıqlıq istedadı var yaram anay. Məndə məcnunan Füzul, aşıqlıq istedadı var. Aşıqı sadiq mənə məcnunun ancaq adı var. Mahir olsa çeşmin mərdini, nütveyi qava bir durur, qəmzən kimi ustad bayar. Hüseyni başlayır. Əhli təmkinəm, məni bənzətmə ey gül bülbülə. Nuriyyə xanım Hüseynova ki uşaq vaxtından tanıyıram, onun yaradığına belə də, onun nizam müxtizamına və bugünkü ifasına da sizi dəvət edən rast muğamının vidayəti şöbəsini oxuyacaq. Yeah.
Çünkü gözler yanem dön bahar duyar ayaman ayaman ay. Oh,
Ali Tədris Ocağının müdavimi və indi burada müəllimlik məharətini nümayiş edən Məliyyə xanım Əyyubova dilkəş muğamının ikinci sözləri.
fürsət tapayım, bir dəm ki göftar eylərəyəm. Zövbüdəm, gülləm, onu yüz dəfə təkrar eylərəyəm. Padişahim, padişahim, sən məni tək qəbul xidmətin. Məyən gəday köyün olmaqdan məyər ar eylərəm.
qadır xasiyyəti qəti həyat ol həyat əhlinə heyranəm ki hicrandadır Hayal ha aşkı yürüne
tökürsən hər yan. Yar bağrımı dəlirsən hər düşəndə yadda. Yar bağrımı dəlirsən hər düşəndə yadda. Sən açmış gözün ölgüyən mən də şeydanım Güneş, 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 güneş
şeyin pedesine emre bak. Bir şeyin pedesinin kokusu geldi.
yerdən çıxartmayın ki, sizin çox eldik alqışlarınız bizi bu nüfuza mindirib. Sizin qarşınızda hər gün imtihan veririk. Bugün ulu muğamlarımızdan söylədiyim kimi qəhrəmanlıq səlnaməmizdən bizə hekayət söyləyən Bəxtiyar Vahabzadənin təbirincə desək, bir aqilin hikmətləri, nəhsiyyətləridir rastladı. Muğam kompozisiyasını, muğama həsr etdiyimiz bədii estetik təsirli gecəni, bunu mən konferans adlandırıram. Bu mənim şəxsi işimdir. Mən bu qədər bacarmışam bu axşam. Bundan sonra kim meydana atılarsa, qoy o bundan biraz artıq eləsin. Xüsusən muğamlarımız yaşasın. Mən Mədəniyyət və İncisat Universitetimizin rektoruna, hörmətli Profesör Teymurçin Əfəndi yoldaşa, cənablarına, hörmətli Rafiq Sadıqova, prorektorumuz, gecənin neçə aləmində onu narahat eləmişəm bu gecənin bu təmtərada keçməsindən ötürü. Onun qapısını milyon dəfə qanunsuz açmışam, üzr istəyirəm sizdən. Yəni, o mənə dəstək verib. Mən bu gecənin tərtibatında zəhmət çəkən bizim fakültənin dekanı, hörmətli sənətkarımız Datçent Vamik Məmmədəliyevə, bu universitetin baş müəllimi, gözəl muğam ustası, gözəl müəllim, gözəl ailə başçısı Mirnazim Əsədullayevə, mən bu gecənin bədi tərtibatında mənə dəstək verən xanım xanəndələrimizdən Səkinə xanıma, Nuriyyə xanıma və mənə xanıma öz hörmət və ehtiramı bildirirəm. Qoy bu gecəmiz öz nöqtəsini qoysun və sonda təbii ki, başçımız, rəhbərimiz, dostumuz, qardaşımız, mənim müəllimim Rafiq Sadıqova söz verəcəyəm. O bu gecənin nə təhər keçməsindən ötürü öz ürək sözünü, öz ürək kırıntılarını sizinlə bölüşsün. Biz mənlə zənginləşdik, biz muğam aləminə seyrə çıxdıq. Bir ülvi günü, ülvi gecəni yaşadıq. Hörmətli prorektorumuz, hörmətli Rafiq müəllim, hörmətli profesör, buyurun mikrofon önünə, xahiş edirəm. Mən tamaşaçılar adından təşəkkür eləmək istəyirəm ki, biz bugün Rast dastanının bir möcüzəli gününü yaşadıq. Doğrudan da bir möcüzə idi və burada biz xanımlar buketi, ifaçılar, sənətkarlar buketinin səsini dinlədik. Bu səs, bu ecazkar gecə, bu səs elə bir ki, bu auditoriyaya yerləşmirdi, sığmırdı. Mənə elə gəlir ki, Azərbaycanda səslənən bu premyera idi. Mən bunu həqiqi mənada bir dastan adlandırıram. Rast dastanının möcüzəli gecəsi. Təşəkkür edirik, çox sağ olun. Siz bugün həqiqi mənada Rusiya möcüzəsi yaratdınız. Çox sağ olun. Nə qədər ki, mənim rəhbərliyim mənə dəstək verəcək, bu nağılvari gecələrinin qonağı çox olacaqsınız. Eşq olsun sizə. Rəfə xanım, təşəkkür bildirəm ki, sən də mənə...